yenə də deyirəm, bunu yalnız şəhid ailəsinə görə bir şəhid. Biz rahat bulmalarda gəzib gəzməyimiz üçün şəhid olursa, həmən şəhidin yolun kəsən vətəndaşa elə vətən xaini demək olar. Bugün Qarayeva Yeganə yenidən bizə zəng vurub bir daha təşəkkürünü bildirdi. Ötən gün isə özünü ziyalı və Rəsulun qohumu kimi təqdim edən Xanəli adlı şəxs redaksiyaya zəng vurdu. Rəsulun bizimlə görüşüb açıqlama vermək istədiyini, hətta əməlindən peşman olub üzr istəmək istədiyini bildirdi. Biz isə sabah çəkilişə gələcək, açıqlamasını verər, lazım gələrsə şəhid ailəsindən üzr istəyər. Bugün şəhid ailəsi Qarayeva Yeganə bizimlə görüşdü, amma növbəti dəfədə özünü ziyalı və axsaqqal kimi təqdim edən Rəsulun qohumu və Rəsul yalan danışdı. Zəng vurduqda ki, biz saatdadayıq, buyurun gəlin. Əvvəlcə gəlirik, hardasa 45 dəqiqə çatırıq desələr də, düz 2 saat gözləsək də gəlməkləri bir yana, telefonları söndürdülər. İndi beləsinə nə ad verək? Axsaqqalı və ziyalısı yalan danışırsa, indi görür Rəsul necə adamdır. Bir sözlə, elçisi gülüm olanın başına külüm olar. Nə isə, bizə maraqlı bir şəhid ailəsinin yolunun açılmasıdır, onu da açdıq. Daha ətraflı video materialımızdan izləyin. İcra başçımız, icra nümayəndələri, hal-hazırda indi yolumuz açıqdır. Heç bir təzik ilə yoxdur, sağ olsun. Qarşı tərəfə də Allah can sağlığı versin. Nə deyə bilərik? Bura qədər. Çox sağ olun, çox var olun, Allah razı olsun. Sizin köməkliyinizlə bu yolumuz bərpa olundu, açıldı. Çox təşəkkürümüzü bildiririk sizə. Orada olan bütün evlər adından, bütün qonşular adından. Hamımız sizdən razıyıq. Çox sağ olun, var olun. Hökumətimiz də sağ olsun. Sizi də qanunu belə iş üzü apardığınıza görə minnətdarıq bilə sizə. Çox sağ olun, təşəkkür edirəm. Sizin sayənizdə yolumuz açıqdır. Biz sizə sağ ol deyirik. İcra nümayəndəsinə. Çox sağ olun. Onun müavininə, İlham müəllimə, başçımıza çox sağ olsun. Bizim şikayətimizi nəzərə alıb bizim yolumuzu açdılar.